Bugün akşam saatlerinde Bakı Beynəlxalq Avtovağzalı yaxınlığında avtobus sürücüsü ile taksi sürücüsü arasında insident yaşanıb. Kanal 13 kaynar xəttinə daxil olan görüntülərdə Uber taksi şirkətində çalışan taksi sürücüsü 29 nömrəli müntəzəm marşrut xətti ilə hərəkət edən Daiwa markalı avtobusun sürücüsü ilə mübahisə edir. Mübahisə isə daha sonra əlbəyaxa davaya çevrilir. Hadisə şahidlərinin və taksi sürücüsünün iddiasına görə mübahisə avtobus sürücüsünün içkili olması və avtobusu doğru formada idarə etməməsi üzərində olub. Taksi sürücüsü avtobus sürücüsünə irad bildirib. İradı qəbul etməyən avtobus sürücüsü ilə taksi sürücüsü arasında isə mübahisə başlayıb. Daha sonra avtobus sürücüsündən gələn spirt qoxusundan şübhələnən taksi sürücüsü onunla mübahisə etməyə və avtobusun sükanı arxasında əyləşməkdən çəkinməyə çağırır. Kanalımızın qaynar xəttinə daxil olan görüntüləri sizlərə təqdim edirik. Bu içkili avtobus idarə edir. İçkili avtobus idarə edir bu kişinin oğlu. İçkili de mi bu? İçkili. Deyir içkili de. Görək avtobusun nömrəsini neçədir.